back from the dead. Avropa yaşayış kompleksinin yarış salonunda powerlifting üzrə Azərbaycan kuboku keçirilib. Yarışda ölkənin müxtəlif regionlarını təmsil edən 100-dən çox atlet müxtəlif çəki dərəcələrində medal mübarizəsi aparıb. Yarış qarşıdakı beynəlxalq turnirlərə, xüsusilə də Çexiyada keçiriləcək dünya çempionatına seçmə və sınaq xarakteri daşıyıb. Artıq yığma komandamızın üzvlərindən çoxu bəllidir. Buna baxmayaraq bu yarışda biz yeni seçimlərdə edəcəyik. Çünki regionlardan gələn bəzi idmançılarımız doğrudan da yaxşı nəticələr əldə edirlər. Yüksək idman nailiyyəti göstərirlər. Hətta dünya rekorduna burada cəhdlər oldu. Azərbaycan kubokunda qalib gələnlərə diplom və medalla yanaşı xüsusi mükafatlar da təqdim olunur.